Dünya üzrə hər il 16 milyon ton nitrat turşusu istehsal edilir və əsasən ammonium nitrat almaq üçün istifadə olunur. Ammonium nitrat gübrə kimi tətbiq edilir. Ondan həm də partlayıcı maddələr hazırlanır. Nitrat turşusundan həm də bir çox sahədə tətbiq edilən neylonun alınmasında istifadə edirlər. Nitrat turşusu almaq üçün xam mal amoniak və havadır. Bu maddələrdən azot monoksid alınır. Onun artıq miqdarda oksigen ilə reaksiyasından isə azot dioksid və dimeri əldə edilir. Bu qazlar su ilə udularaq nitrat turşusunu əmələ gətirir. Zavodda maye amoniakın qaz halına keçməsi burada baş verir. Burada amoniak hava ilə qarışdırılır və konvertora ötürülür. Bu isə udma qülləsidir. Amoniakın alınması. Maye amoniak yaxınlıqda yerləşən amoniak zavodundan gətirilir. Bu hissədə onun qaz halına keçirilməsi baş verir. Hava ikinci xammaldır. O atmosferdən götürülür və 5 atmosfer təzyiq altında sıxılır. Katalizatoru zəhərlənmədən qorumaq üçün hava filtrlərin köməyi ilə yağdan və qarışıqlardan yaxşıca təmizlənir. Amoniak oksigen ilə qarışdırılaraq konvertora verilir. Onu soba da adlandırırlar. Çevrilmə. Gördüyünüz amoniakın yanması baş verən reaktorun üst tərəfidir. İçəridə amoniak oksigenlə reaksiyaya girib, azot monoksid, su və istilik ayırır. Reaksiya platin, rodium katalizatorlarının iştirakı ilə baş verir. Katalizatorlar hər 3-4 aydan bir dəyişdirilir, çünki katalizator zəhərlənir. Onu regenerasiya etmək lazımdır. Konvertorda gedən reaksiya istilik ayırır. Ondan çıxan qaz axını soyuq su ilə soyudulur. Əldə olunan istilik buxar generatorlarına ötürülür. Baş verən reaksiyanın tənliyi belə yazıla bilər. Əmələ gələn azot dioksid isə bu tənlik üzrə demirləşir. Absorpsiya. Konvertordan çıxan qaz qarışığı udma qülləsinə verilir. Qaz qarışığı qülləyə aşağı hissədən daxil olur. Su yuxarıdan verilir. Reaksiya nəticəsində təqribən 96%-li nitrat turşusu alınır. Baş verən reaksiyanın tənliyi belədir. Reaksiya eksotermik olub istilik ayırır. Mavi borularla qüllədəki turşunu soyudan su axır. Zavodda gedən bütün proses uzaqdan idarə etmə otağından idarə olunur. Müştərilərə təklif olunan turşunun qatlığı 60-69% təşkil edir. Alınan turşunun yarısı ərazi daxilində istifadə edilir. Qalanı isə tankerlərlə ixrac olunur.